Dostlar, biz demək Bali'nin Padang çimərliyindəyik. Vallahi belə mən gəzdiyim bu 7 gün ərzində demək olar ki, mənzərəyə baxam. Ən təmiz və ən gözəl çimərliyi budur Bali ərazisində. Nusa Penida'da olduq. Orada Atur Beach, Crystal Bay, Klinking Beach'e düzdü düşməsək də, yəni ora təmizdir, amma yenə də qayalıqdır. Amma məncə Bali'ye gəlsəz, mütləq Padanga gəlin. Yəni mənzərəyə baxın. Suyu təmiz, qum təmiz, qaya, suda daş, qaya yoxdur, ayağınıza dəyəcək. Yəni super, belə deyək, çimərliyin dadını çıxaracağınız bir ərazidir. Biraz da qabağa gedim. Çox böyük deyil, çox kiçikdir çimərliyi deyil. Buradan da bir dənə mənzərəyə baxın. Yəni, ortalıqda qaya mənzərələr olduğuna görə, qayalıqlar. Elə bir çimərli bir neçə hissəyə bölünür. Tam özünə yer tapıb, çimir. Biraz da belə gedin, belə də baxın. Baxın. Bax. Suda olan bu qaya parçaları çimərliyə xüsusi yaraşıq verir. Çox möhtəşəm çimərliyidir sizə deyim. Yəni, Bali'yə gəlsəz, mütləq bu çimərliyə gəlin. Yəni, çimərliyin dadını çıxarmaq istəyirsinizsə, baxın. Demək, məsələ nədir? Çimərli həm surfing üçün əlverişlidir. Əgər uzağa baxsanız, ləfələri görürsünüzdə iri ləfələr var. Surfing üçün əlverişlidir. Həmə sakit, qabaq hissələr sakit olduğuna görə çimmək üçün çox əlverişlidir. Bu arxada gördüyümüz yerdən surfing abadanlığı kiraya götürə bilərsiniz və surfinglə məşğul ola bilərsiniz. Baxın, bir daha sizə göstərirəm çimərliyi. Baxın. Çox möhtəşəm bir çimərliyidir. Bu qaya parçalarına baxın arxada. Çox möhtəşəmdir. Və çimərli də arxa tərəfdə bayaq gəldiyim yerə kimi də yəni gedə bilərsiniz. Orada da müxtəlif yəni ərazilər var. Qayaların arxasında qumluqlar var. Yəni bir neçə hissəyə bölünür bu qayalar çimərli. Kim arda istəyir orada da əyləşir özü üçün. Burada kokonat, sərinləşdirici içkilər falan hər şey ala bilərsiniz. Çox möhtəşəm çimərliyidir. Bax ləfələri göstərim. Surfinglə məşğul olan adamlar sudadılar. Yəni surflə də məşğul ola bilərsiniz. İstəyirsinizsə günəşlənmək, yəni çimib günəşlənə bilərsiniz. Yəni hər tərəfli çox uyğun çimərliyidir. Yəni Bali ərazisində deyim ki, ən gözəl çimərliklərdən biridir. Yəni Nusa Penida'da çimərlikdə oldum. Yəni çox qayalıq idi. Yəni buranın qumu, suyu, mənzərəsi həddindən artıq yəni əntiqədir. Bax. Çox möhtəşəm, çox gözəl. Gözəl çimərlikdir. Məncə Bali'yə gəlsəz bu çimərliyə mütləq gəlin. Görüşərik növbəti videolarda.